Azərbaycan şəxsiyyətə salam. Ölkə prezidenti İlham Əliyevin mədəniyyət nazirini qəbul edərkən dediyi müəyyən məqamlar var idi ki, onlar xüsusilə diqqət kəsb edir. Söhbət istər Füzuli yaxınlığında aeroportun tikilməsi, Şuşanın mədəniyyət paytaxtımız elan olunması, digər tərəfdən Xarı Bülbül Festivalı, Vaqif Poeziya günlərinin keçilməsi ilə bağlı məqamlardandır söhbət gedir. Və nəzərə almaq lazımdır ki, məhz bütün bu məqamların hər biri Şuşa, Füzuli, Zəngilan, Cəbrayıl fərq eləməz Qarabağ istiqamətində görülən işlərin tərkib hissəsidir. İlkin mərhələdir və bunun ardınca növbəti addımlar atılacaq. Daha nələr olmalıdır və bəlli məsələdir ki, məhz Ermənistanla həmsərhəd olan rayonlarımız da bizim üçün böyük əhəmiyyət kəsb edir. Söhbət istər Kəlbəcərdən, istərsə də Qubadlı Zəngilandan gedir. Bütün bu məsələlərlə bağlı Milli Məclisin üzvü Arzu Nağıyevlə danışma niyyətim var və Arzu müəllimlə bu məsələləri tam araşdıra bilərik. Arzu müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, təşəkkür edirəm. Arzu müəllim, həqiqətən də məhz bir qayda olaraq Qarabağda müharibədə qalib gələndən sonra bizim üçün ən əsas məsələ həmin o işğaldan azad olmuş ərazilərdə bizim yaşamağımızdır. Ölkə prezidentinin dünənki çıxışından sonra mən belə başa düşdüm ki, Qarabağ istiqamətində görüləcək işlərin ucu bucağı yoxdur. Mən təsəvvür edə bilməzdim ki, düzü Füzuli istiqamətində aeroport ola bilər. Amma... Bilirsiniz, siz artıq çox bir dürüst müxbir kimi, eyni zamanda böyük hərbi məsələləri dəqiq bildiyinizə görə Füzuli istiqamətində tikiləcək aeroport çox strateji əhəmiyyətli bir aeroport olmalıdır. Çünki bu tək logistika, tək daşınma ilə bağlı deyil. Bildiyiniz kimi o ərazidə olan xəritəyə bir diqqətlə baxsaq, görərik ki, ora çox mühüm əhəmiyyət kəsb edən, bayaq siz öz çıxışınızda da qeyd etdiniz, həm Azərbaycan dövlət sərhədinin yaxınlığıdır, eyni zamanda Qarabağın, necə deyərlər, çox mühüm strateji əhəmiyyəti olan məntəqələrinə yaxın ərazidir və demək olar ki, o ərazidə çox isə dağlıq olduğuna görə məhz mühüm ərazi kimi Füzuli ərazində məhz o aeroportun tikilməsi də çox ciddi yoxlamalardan sonra seçilmiş bir məsələdir. Eyni zamanda bilirsiniz ki, hər hansı bir monitoringin keçirilməsində uçuş aparatlarından istifadə olunursa, bu uçuş aparatları da həmin ərazilərə yaxın yerlərdə olmalıdır. Yəqin ki, mən sizi düz başa düşdüm ki, bu həm də o strateji əhəmiyyəti kəsb edir ki, məhz o ərazidə, məlum məsələdir ki, Xocalıda da aeroportumuz var, eyni zamanda ora yaxın bir sıra yerlərdə də ərazilərdə aeroportlarımız var. Lakin Füzuli istiqamətində tikiləcək aeroport həm iqtisadi, həm siyasi, həm hərbi, həm demografik baxımdan çox mühüm əhəmiyyət kəsb edir. Çünki oradan demək olar ki, həm nəzarəti həyata keçirmək, həm çevik olaraq yüklərin çatdırılması məsələsi çox mühüm əhəmiyyət kəsb edir. Yəni, dəmir yolu məlum məsələdir. Bu gələcək, dəmir yolunun artıq çəkilişi start verilib. Bu aeroportun olması da məhz bütün logistikanın keçdiyi bildiyiniz kimi Füzuli Şuşa istiqamətində avtomobil yolu çəkilir və bu ərazidə aeroportun olması da çox mühüm əhəmiyyət kəsb edir. Məhz siz hərbini dərindən bildiyiniz üçün mən məhz bundan başladım ki, hərbi istiqamətdən başladım. Bundan başladım ki, əsas mühüm məsələlərdən biri budur. Yəni, müharibə tək səngərlərdə deyil, həm iqtisadi cəhətdən, siyasi cəhətdən, eyni zamanda diplomatik səviyyədə və demografik məsələlərin də həll olunması çox mühüm əhəmiyyət kəsb edir. Məhz o köçün başlanması, cəmaatın köçürülməsi, vətəndaşların yerbəyer edilməsi də çox mühüm əhəmiyyət kəsb edir. Perspektiv planlardan biri, bəli, Prezident dünəndən dedi, artıq elan olundu ki, Şuşa bizim mədəniyyət paytaxtımızdır. Əla. Və belə olan halda artıq tez bir zamanda Şuşada işlər görülür və Şuşanı ilk olaraq biz Şuşanı ayağa qaldırırıq. Şuşanın mədəniyyət paytaxtı elan olunması bizə hansı perspektivləri vəd edir? Bilirsiniz, Cənab Prezident öz çıxışında da qeyd etdi ki, ümumiyyətlə, SSR dönəmindən başlayaraq Şuşada bir sıra ciddi mədəni tədbirlərin keçirilməsi daim olub. Məhz Şuşa da elə seçilib ki, bu bütün dünya istiqamətində bilirlər ki, bizim istər muğam sənətimiz olsun, istər digər sənətlər olsun ki, bu Şuşada daimi bu məsələlərin üzərində işlər gedib. Məhz Şuşanın da mədəniyyət mərkəzinin olması bütün dünyaya
bir göstərməkdir ki, biz öz mədəniyyətimizi inkişaf etdirmək üçün məhz Qarabağın ərazisində olan Şuşadan başlayırıq. Şuşada da daha doğrusu başlamırıq, biz davam etdiririk. Müəyyən müddətə erməni qəsbkarları tərəfindən Şuşa qəsb olunmuşdu, ərazi bütövlüyümüzü necə deyərlər pozulmuşdu. Lakin artıq Şuşada istər festivalların keçirilməsi, istər ciddi tədbirlərin keçirilməsi, məlum məsələdir ki, daimi cıdır düzündə, istər Şuşanın özündə mədəni tədbirlər daim olub. Mən düşünürəm ki, bu seçməkdə də çox mühüm əhəmiyyət kəsb edən anlar var. Çünki Şuşada çox ciddi bizim abidələrimiz var. İstər dini baxımdan, istər mədəni baxımdan, istər tarix baxımdan çox ciddi abidələrimiz var. Bunu dünyaya göstərmək. Bilirsiniz ki, hər festivallar keçəndə mədəni paytaxt elan olunanda çox sayılı turistlərin gəlməsi, bu həm bir böyük bir təbliğatdır, həm də gələcəkdə inkişaf üçün atılacaq ən mühüm adımlardır. Yəni, beynəlxalq səviyyədə də istər UNESCO-nın, istər digər tədbirlər olsun, Birləşmiş Millətlər Təşkilatı səviyyəsində Şuşa ümumiyyətlə unikal bir yerdir. Məhz burada da o tədbirlərin keçirilməsi çox məqsədə müvafiqdir. Məhz Cənab Prezidentin də çıxışında artıq 2001-ci il Şuşanın mədəniyyət mərkəzi elan olunması da məhz belə bir məsələlərdən gəlir və ciddi təhlillərin bir təzahürüdür. Ciddi təhlillərin təzahürüdürsə, onda mən bir başqa məqama da baxmaq istəyəmiyə. Bəlli məsələ ki, məhz dünənlərin ölkə başçısının çıxışına baxanda bir qayda olaraq tarixi abidələrin, mədəni irsimizin qorunması, bərpa olunması, eyni zamanda hətta ermənilərin özününküləşdirmək istədiyi Alban məbədlərinin belə yenidən öz sahiblərində qaytarılması ilə bağlı bir məqamlar var idi. Rəqəmlər də səsləndi. Məhz düşmən hər dəfə iddia edir ki, bizim orada 140 min ermənimiz vaxt ikən yaşayırdı, amma bəlli oldu ki, heç də 140 min deyil, bu iki dəfə, bəlkə də iki dəfə yarım aşağı olan rəqəmlər idi. Onda məndə belə təəssürat yanır ki, məhz biz Qarabağda, bəli, böyük qayıdış planı ilə bağlı eyni zamanda mədəniyyətimizi də həmin istiqamətdə, tarixi mədəni məqamları, dini məqamları çox yüksək səviyyədə qaldırıb, yüksək səviyyədə tanıtmalıyıq ki, bundan sonra artıq düşmənlə yenə də növbəti problemi yaşamayaq. Bilirsiniz, yəni onu bir daha qeyd etmək istəyirəm ki, elə bir taktika seçilib ki, bu taktikada düşmən hər tərəfdən hücuma məruz qalınmalıdır. Bilirsiniz, istər mədəni baxımdan, istər hərbi baxımdan, istər o mədəni irsin yenidən bərpası baxımdan. Bilirsiniz, ermənilər 30 ildə çox çalışdı ki, ümumiyyətlə orada Azərbaycan izi olmasın. Məhz bu Azərbaycan izinin olmamasını da dəfələrlə bunlar gündəmə gətirdi. Siz təsəvvür edin, indi bütün o azad olunmuş torpaqlarda, işğaldan azad olunmuş ərazilərdə, baxın, bunlar nələr etməyib. Yəni, bunlar hər şeyi kökündən məhv etməyə çalışıblar ki, Alban kilsələrini xristiyanlaşdırıb, hətta xristiyanlaşdırmaqdan başqa da Qriqoryan kilsəsi kimi erməniləşdiriblər. Yəni, bütün dünya erməniləri çalışıb ki, Azərbaycanın mərkəzində bu prosesləri apararaq, məhv edərək, ümumiyyətlə gələcək nəsil üçün hər hansı bir iz qoymasınlar. Lakin bunlar öz arzularına çata bilmədi. Təbii ki, o dağılmış əraziləri, dağıdılmış mədəni irsimizi yenidən bərpa etmək bu çətin prosesdir. Lakin şərəfli prosesdir. Biz tariximizi, biz Şuşamıza qayıdırıq, biz Qarabağımıza qayıdırıq, yenidən bərpa işləri aparacaq. Bunların hamısı çox mühüm məsələdir ki, bir daha o tarixin saxtalaşdırılması təkrarlanmasın. Ona görə də orada çox ciddi işlər var. Yəni, Şuşanın özü bir unikal bir şəhərdir. Məlum məsələdir ki, o daimi yenə də hərbiyə qayıtsaq, o atom bombasının partlayışından yuxarısında yerləşən, aşağısı tən başqa cür olan bir ərazidir. Bunu yenidən bərpa etmək, bunu yenidən dünyaya, necə deyərlər, bağışlamaq, dünyaya yenidən kəşf etmək bu çox mühüm məsələdir. Bu, gələcək tarix üçün hələ çox orada araşdırmalar lazımdır aparmaq ki, bu proseslərdə istər adların dəyişməsi, toponimlərin dəyişməsi, bunların hamısı çox ciddi məsələrdir. Məhz Cənab Prezidentin də çıxışında əsas məqam ondan ibarət ki, biz tariximizi bərpa edə-edə öz gələcəyimizə
bir ciddi bir yol açırıq. Öz gələcək bizim nəsillərə. Genofond bilməlidir ki, Şuşa heç vaxt erməninin olmayıb. Heç vaxt burada erməni yaşamayıb. Qədim Albanların kilsəsini təzədən bərpa etməklə və onları öz Albanlara qaytarmaq, yəni bizdə də var Udinlər var, Udinlərə qaytarmaq bunun özü çox mühüm məsələdir. Yəni məlum məsələdir ki, Azərbaycan multikultural dəyərlərə hörmət edən, eyni zamanda tolerant bir dövlətdir. Bununla yanaşı bütün proseslərdə hər etnik qruplar, etnik xalqlar, bunlar hamısı iştirak etməlidir və edəcəklər. Əsas məqam budur ki, onlar hamısı hiss eləməlidir ki, onların bir vətəni var, bu da Azərbaycandır. Bunların məhz bərpası da indi Şuşadan başlayır. Mənim üçün eyni zamanda çox böyük məna kəsb edən 2-3 rayon var. Kəlbəcər, Qubadlı, Zəngilan və Laçın ətrafı zonu. Niyə görə məhz birinci bunları deyirəm? Düşmənlə həmsərhəd olan rayonlardır. Və bəlli məsələ ki, bizim orada sərhəd zastavalarımız, bizim orada silahlı qüvvələrin bölmələri yerləşəcək, biz onu daha çox qüvvətləndirəcək. Amma eyni zamanda mülki əhalinin orada yaşaması, yenə deyirəm, subyektiv baxımımdır, mülki insanların orada daha tez yaşaması üçün şəraitin yaradılması vacibdir. Niyə? Mən o niyəsini də deyim ki, düşmənlə üzrə diyanmışıqsa, mütləq orada mülki insanlar olmalıdır. İlqar bəy, mən tarix elə gətirib ki, Tovuz və Gədəbəy ərazisindən deputat seçilmişəm. İki rayonda təxminən 150 kilometr Ermənistanla həmsərhəd ərazilərdir. Siz təsəvvür edin, mən bunu 30 il bundan qabaq da görmüşəm, indi də görmüşəm ki, bəli, siz dediyiniz kimi nə qədər ki, orada demografik proseslər ciddidir, orada yaşam ciddidir, heç bir düşmən ora həmlə edə bilmir. Yəni, bu vətən, bu torpaq həm bizimdir, necə deyərlər, buradan hər hansı bir geri çəkilmək o deməkdir ki, arxada onlar irəliyə bilər. Buna görə də düşünürəm ki, Qubadlı, Cəbrayıl, Zəngilan, hətta yuxarı hissədən Kəlbəcər, Laçın, bunların hamısı çox ciddi şəkildə bərpa edilməlidir ki, dinç əhali ora çatsın. Bugün məlumdur ki, bütün ərazilər bizim hərbiçilərimizin nəzarətindədir. Bilirsiniz, əsas məsələ odur ki, 44 günlük müharibədə biz öz sərhədlərimizə çıxdıq. Öz dövlət sərhədlərimizə çıxdıq və bu ən mühüm məsələdir. Dövlət sərhədinə çıxmaq da bu məlum məsələdir ki, bütün proseslərin ən önəmində duran və ərazi bütövlüyü və suverenliyin yenidən əldə edilməsidir. Buna görə də həmin ərazilərə köçmək mütləq şəkildə lazımdır. Eyni zamanda həmin ərazidə yaşayan və gələcəkdə yaşamalı olan həmin vətəndaşlar üçün ciddi iqtisadi proseslər olmalıdır ki, onlar orada yaşasın. Yəni, məsələn, mən Milli Məclisdə təklif eləmişdim ki, məsələn, Tovuz Gədəbəy ərazisində, həmsərhəd ərazilərdə kommunal xərclərə yenidən baxılsın. Yəni, şərt o deyil ki, təm şəkildə o yığışdırılsın. Lakin müəyyən qədər baxılsın. Eyni zamanda həmin ərazilərdə müəyyən müddətdə hərbiçilər dislokasiya olacaq. Eyni zamanda bir sıra şirkətlərin orada filialların yaradılması, hətta azad iqtisadi zonaların yaradılması çox mühüm məsələdir ki, orada olan şirkətlər, orada qeydiyyatda olan şirkətlərə müvafiq imtiyazlar verilsin ki, həm cəmaat, həm köçən vətəndaş orada yaşamağa maraqlı olsun. Məlumdur ki, bizim elə bir çəkinəcək yerimiz də yoxdur. Erməni artıq bilir ki, onun cavabı necə veriləcək və verilir də. Yəni, ordu öz yerində vətəndaşlara da ciddi şərait yaradılmalıdır ki, onlar bir mənalı şəkildə o sərhəddə özlərini elə hiss eləsinlər ki, ordu qoruyur, arxa, necə deyərlər, iqtisadi cəhətdən tam şəkildə bunların marağı var və böyük şirkətlərin də orada özlərinin istər hansısa filialların yaradılması, istər hansısa iş yerlərinin açılması çox mühüm məsələdir və cənab prezidentin də əsas istiqaməti məhz iqtisadi məsələlərdə buna bağlıdır. Mən ölkə prezidentinin o əsas logistik nöqtəyi nəzərdən verdiyi tapşırıqlara baxıram və məndə belə təəssürat yanır ki, Qarabağın ərazisində aeroport, yollar, istiqamətlərin müəyyənləşdirilməsi, bütün bunların hamısı həm də strategiya nöqtəyi nəzərdən fikir verirəm ona ki, bir nöqtəyə yönəlib. Bu ərazidə şərait, logistik nöqtəyi nəzərdən elə yaradılmalıdır ki, Qarabağın bir qarışı belə nəzarətsiz qalmasın. Cənab prezident öz çıxışında bir mühüm məsələyə də toxundu, Laçın dəhlizi. Bilirsiniz, Laçın dəhlizi təbii ki, hər bir Azərbaycan vətəndaşı üçün bugün maraq kəsb edir ki,
Yəni tutaq ki, Laçın dəhlizi vasitəsilə Ermənistandan daxil olan ya istər digər dövlətin vətəndaşı olsun, onu ilk qarşılayan kim olacaq? Düşünürəm ki, onu ilk qarşılayan Azərbaycan sərhədçisi olmalıdır. Azərbaycan sərhədçisi onu qarşılayır və necə deyirlər, o pasportunda qeydiyyat etdikdən sonra artıq o Laçın dəhlizinə daxil olur və o indiki şəraitdə sülh məramlı qüvvələr onları müşayiət etməlidir və s. harasa getməlidir. Bu indi labüddür, çünki bugünkü qarşıya qoyulan məsələlərdən biri budur ki, yəni heç kim istər erməni olsun, istər digər millətin nümayəndəsi olsun, öz yerlərinə qayıtmaq fikirləri varsa qayıtsınlar. Bir şərtə ki, Azərbaycanın konstitusiyasına uyğun olaraq Azərbaycan vətəndaşı kimi özlərinə aparsınlar. Əgər əks halda onların hər hansı cinayət məsuliyyəti varsa Azərbaycan qarşısında, onlar sonradan artıq bu məsələ çözülə bilər. Məhz Laçın dəhlizi məsələsində də Laçın həmin dəhlizin ortasına düşdü. Bunlar da müxtəlif iddialar qaldırdılar, 10 kilometr, 30 kilometr. Məhz cənab prezidentin təsiri nəticəsində, sübutları nəticəsində həmin dəhliz 10 kilometr oldu. 10 kilometr olanda da Laçın həmin dəhlizin ortasında qalır. Məhz deməli, dəhlizin yeri dəyişildikdən sonra yeni bir yolla, Ermənistanla, o dediyiniz kommunikasiya düzələndən sonra avtomatik olaraq bu dəhliz də tam şəkildə heç bir müşahiyyətsiz, digər məsələsiz Azərbaycana keçir. Bu da logistik baxımdan çox mühüm məsələdir. Yəni, həmin dəhliz vasitəsilə Naxçıvana çıxışı ola bilər, həmin dəhliz vasitəsilə Ermənistana çıxışı ola bilər və gələcəkdə o dəhlizə qoşula biləcək istənilən yük daşıyıcı tam şəkildə heç bir qorxusuz, eyni zamanda təhlükəsiz şəraitdə öz yükünü daşıya bilər. Yəni, logistik baxımdan bu məsələ də var. Ona görə də tam Qarabağa nəzarət etmək cənab prezident tərəfindən qarşıya qoyulan əsas mühüm məsələdir və düşünürəm ki, bu da yavaş-yavaş öz axarına düşəcəkdir. İndi bir məqamat oğundur, məhz orada yaşayan, Qarabağ arası yaşayan ermənilərin sırf Azərbaycan qanunlarına boyun əyməsi və bunun müqabilində Azərbaycanda yaşaya bilməsi variantı var. Amma mən eyni zamanda baxıram nəyə? Bəlli məsələdir ki, hal-hazırda Xankəndin özündə və yaxud Ağdərənin özündə yaşayan ermənilər hələ də yenə də xülyalardadırlar, hələ ki. Amma digər tərəfdən, mədəni nöqtəyi nəzərdən biz öz irsimizi orada möhkəmləndirəndə, elementar Xarı Bülbül Festivalının, Vaqif Poeziya günlərinin, digər bu tip tədbirlərin həyata keçirilməsi, mədəni tədbirlərimizin, tarixi tədbirlərimizin sürətlə həmin istiqamətdə artması artıq məndə belə təəssürat yaradır ki, erməninin özünün orada bir yad kimi hiss eləməsini gətirib çıxarda bilər. Mən sizlə razıyam. Təsəvvür edin ki, kütləvi informasiya vasitələrində bir dəfə gedəndə ki, 14 min azərbaycanlı Xankəndinə qayıtmaq istəyir. Artıq bütün elanlar verilir ki, Xankəndində torpaqlar satılmaqdır. Ucuzdur yeri gəlmiş. Eyni zamanda evlər satılır. Eyni zamanda demografik prinsiplərə siz fikir verin. Deməli, miqrasiya siyasətində müvafiq dəyişikliklər var. Məsələn, Kəlbəcərdə güya qaçqın statusu alaraq onlar xaricə köç eləyirlər. Yəni, oradan güya bunları qovurlar, faktik olaraq onlar orada yaşamayıb. Son 30 ildə gəlib oranı istismar eləyiblər, dağıdıblar, viran qoyublar. İndi də güya ki, bunları Dağlıq Qarabağ ərazisindən qovurlar, bunlar xaricdə sığınacaq almağa çalışır. Bəli, demografik məsələlər, miqrasiya məsələləri həll olunduqdan sonra düşünmürəm ki, ermənilər nəyəsə iddialı olar. Yəni, onlar ümumiyyətlə xislətində var, daim iddialı olacaqlar. Lakin bunun qarşısının alınma məsələsi də düşünürəm ki, Azərbaycan tərəfdən daha çox asılıdır və bu istiqamətdə də müvafiq işlər görünür. Bəli, orada istər Vaqif Poeziya günü keçirilsin, istər digər Xarı Bülbül festivalı keçirilsin, bunlar ermənilərə həm psixi, həm mənəvi təsir edən ən ciddi amillərdir. Yadınızdadır, Paşinyan içkili sürətdə, məsələn, rəqs edirdi Cıdır düzündə. Mənim vüqarıma toxunan, mənim xalqımın vüqarına toxunan adımlarıydı. Onlar məhz ən böyük səhvlərindən də biri o idi. İndi o rəqsi Azərbaycan ordusu edir. Ona görə də onlar başa düşməlidir ki, hərənin öz işi var, öz torpağı var, öz vətəni var və o əgər Azərbaycan vətəndaşlığını qəbul edərək o ərazidə məskunlaşmaq, yaşamaq fikirləri varsa, bu mühüm məsələdir. Mən minnətdaram sağız mənim. Təşəkkür edirəm. Sağ olun. Uğurlar. Xoş günlərdə görüşürüz. Məhz bu məqamda mənə məşhur 12 stul əsərində Astap Bendərin bir ifadəsi yadıma düşdü. Orada rusunda deyir ki, biz kisa, mı çujuyu vətən prazikiyi jizim. Biz
Astab Bender deyir onu ki, biz bu Həyat Bayramında yadıq və həqiqətən də günlərin bir günü görəcəyik ki, ermənilər özləri ola bilsin, başa düşsünlər ki, bizim Həyat Bayramımıza onlar özləri yaddı. Bu mümkündür və bu bizim əlimizdədir. Salamat qalın, əsası odur.